Ona benzer bir sima görmüşsünüz? Ona benzer sima yok. Dinleyicilerin rəğbətini kazanan, size doğma olan o üzle üz yüzəsiz. Səsi gəlir mənə axtar darxanda. Həqiqətən o nə qədər ki vaxt keçirmişik bir yerdə, nə qədər ki illərimiz bir yerdə olub, dostluğumuz olub, qardaşlığımız olub, həmin o illər adamın yadına düşür. Həqiqətən də yəni bugünkü gündə Tuqay axtar. Bugünkü gündə də Tuqay axtar. Onun xatirələri bizdən. Bəlkə də xatirələrimiz çoxdur deyə onun ölümünə qəbul olanlar onunla bilmirik. Qəbul eləyə bilmirik. Ona görə də bugünkü gündə məsələn, deyirlər ki, məsələn, torpağın üzü soyuqdur, yaddan çıxardı. Amma həqiqətən, deməli, sevilən insan yaddan çıxdı.